Məsələ ilə bağlı deputat Tənzilə Rüstəmxanlının mövqeyini öyrənmək üçün onunla əlaqə saxladıq. Orada dedim də, Siyavuş müəllim məni düzgün başa düşmədi. Bir yanlış anlaşılma oldu. O dedi, mən də onun cavabını verdim. Orada da bitdi bu mövzu mənim üçün. Ramiz Mehdiyevlə bağlı da bir cümləniz vardı Siyavuş müəllimə. Bəli də, yəni indi bugün dövləti çevrilişdə adı hallanan bir adam haqqında bir çoxları təkcə o deyil, 5 il yaxın tariximizdə 10 il bundan qabaq heç kəsin, təkcə ona aid deyil, heç kəsin bir cümləsi yoxdur, bir çoxlarının. İndi hamı milli qəhrəmana çevirir bu mövzuda. Bilməm, mən bunları heç birini şərh vermək istəmirəm. Yəni, mən dövlətimə zərər verəcək kim olsa, mən onun əleyhinəyəm və qarşısındayam.